Mən Məlimova Gülxar Yusif kızı, Ağdam rayonu Evazxan Bəyli kəndindən keçmiş məcburi köçkünəm. 3 övladım var. Bir oğlan, 2 kız. Oğlum hal-hazırda Kəlbəcərdə hərbi xidmətdədir. Yəni əskərlik xidmətindədir. 2 kızımdır, bir oğlumdur. 7 illərdir ki, uzun böyük uşaqlardılar da, özüm tək başına baxmışam. Özü də kirayələrdə. Dəfələrlə 2018-ci ildən mənə başa saldılar qonşu ki, yəni ev verilə bilər də sənə, ged üstünə düş. 2018-ci ildə Mervan xanımın da qəbuluna getmişəm. Burada gəlmişəm, dəfələrlə qəbullarda olmuşam, bilmirəm kimlərdir, güya qəbul adı altında qəbul edirlər. Valla, ortada heç nə yoxdur. Mənim gücüm çatmır, mən fəhli işləyirəm. Mənim, nə tədirlər, mən valla imkan eləyim, mən əlimə bir puka ala bilmirəm. Mənim balalarıma baxa bilmirəm, mən yəni kiralarda çatdıra bilmirəm də. Fəhli işləyirəm, mən MBS-xində şüquqa, o kişi işində işləyirəm. Mən dəfələrlə gəlmişəm, rəq, xaiş eləyirəm, bir dənə sığınacaq verin mənə. İndi də, güya bu il veriləcəkdi, güya bu il növbədə idi, güya bizə bu il ev veriləcəkdi. Bu ildə, şükür, əlhəmdülillah, bugünkü günümüzə gözəl iki doğulanlarımız, qəhrəman oğullarımız, Allah şəhidlərimizə də rəhmət eləsin, dönə-dönə Allah qazilərimizə can sağlı versin. Götdülər, aldılar, sağ olsun, Allah var eləsin hamısını. İndi də deyirlər ki, güya bu il veriləcəkdi, indi də deyirlər ki, gözdə ev sığınacaq yoxdur, bizim əlimizdə olan heç bir şey yoxdur. Gözləyin, Ağdamda nə vaxt evlər tikiləcək, nə vaxt Ağdama qayıdacaq, orada sizə ev veriləcək. Mən bundan sonra, mən neçə il, bir il alınıq tutar, bax, bir ildə şəxsən mən bir, nətər deyim, Ağdam vətəndar sakini kimi, mən hələ bir dəfə gedib öz yurdumu görə bilməmişəm. Bundan sonra neçə il mən gözləyib, neçə il mən kirayə verməliyim, mənim ən aşağı kirayə verdiyim 150-170 manat olub, ən aşağı. 200-280 manat mən kirayə qalıram. Qızlarım da ki, işləmir, bu dəqiqə özünüz bilirsiniz, narkotikanın baş alıb gedən vaxtıdır, öz başına alıqın baş alıb gedən. Etibar eləyə bilmirəm, qorxuram, uşağımı güvənib hər yeri işə qoya bilmirəm. Özüm tək işləyirəm, tək başıma da çatdıra bilmirəm, mən xaiş eləyirəm. Niyə görə? Mən sığınacaq vermək üçün, mən gedib prezident aparatın qabanda özümə nöft mü döməliyim, benzin mi tökü yandırmalıyam ki, bizə baxsınlar, bizə də nəzər eləsinlər. Mən 30 ildir, Ağdam alınandan bəri mən kirayələrdəyəm. Mən özüm tək ana statusum var, tək anayım, mənim uşağıma çörək pulu verməyibdilər ki, sənin yoldaşın yerli olubdur, qaşqın olmayıbdur. Dəxli nədir? Mən 30 ildir, mən o uşaqlarımı zülümlərlə saxlamışam, yeri gəlib fəhli işləmişəm, bu pandemiya dövründə mən işləyə bilməm, qorum qorşum açıyarək gətirdi, verdi. Mən budur, oğlum əskərə gedəmin, 7 ayda oğlum əskəriyə gedibdir. Mənim o, bu köməkli eləyib, mən 4 ay mən işləyə bilməmişəm. Aynı qulluq eyrə olun. Kəlbəcərdədir, bu, valla dəqiq yerin bilmirəm, Kəlbəcərdədir, hə, amma o zonadadır, o sərhəddə. Valla, mən çatdıra bilmirəm, mənim gücüm çatmır, mən çatım adamam. Kumbas sərası bir yardım filan verilmir. Heç bir şey verilmir, xanım, mənə heç bir. Bir dənə verdikləri mənim özümə çörək pulu verirlər, uşağıma vermirlər, deyirlər, ataları yerli olubdur, qaşqın olmayıbdır. Bir dənə mənim özümə 60 manat pul verirlər, o 60 manatda gəl gəlirlər ki, yaşat fondundan 5 manat çıxıldı, neyinə çıxılsın. Yeri gəlib, mənim özümdə belə əri mənə verməsə, Quran haqqı gedib, qan bankında gedib, qanla vermişəm. Ondan sonra heç bir qarşılıqsız, yəni mən özüm də əlimdə imkan olsa mən də kömək eləyəm. Amma mənə bir dənə sığınacaq verin, xaiş eləyirəm. Yuxarıda oturanlar, prezidentimizdən, Mervan xanımdan, xaiş eləyirəm. Buna kim? Neçə evladınızdan kirayələdir? İki qızım var, bir oğlum. Oğlum əskərlikdədir, indi iki qızımla qarıram. Valla, inansız, mən ev kirasını çatdıra bilmirəm, uca çökmüşəm mən. Mən uca kişi işində işləyə-işləyə, mən uca çökmüşəm. Gözüm görmür, necə deyərlər, qolum tutmur, mənim sol qolum düzgün əməlli işləmir. Mən qapı götürürüm, əvvəllər götürürdüm, təzə-təzə işləyən vaxtı iki qapıyı götürürdüm. İndi mənim gücüm ona çatmır. Mən hansısa bir detalı götürəndə kimləsə xaiş eləyirəm ki, gəlin mənə kömək eləyim, mən özümə çörək qazandım, kimisə özümə kömək çağırıram. Məcburam, çünki başqa çağırım yoxdur. Devlət deyir, maaş qalxır, maaş qalxır. Necə maaş qalxır? Onun mənə nə aidiyyəti var ki? Mənə maaş verirmi dövlət? Vermir. Qaçqınam, illərdir mən kirayə yaşayıram. Bir dənə dövlət idarəsi, bir dəfə qaçqın kom çağırıb bir dənə sənətləşdirmə aparmayıbdı ki, ay xanım, sən kirayə yaşayırsan, sənin kirayə pulun dövlət tərəfindən ödənir. Hər yerdən də eşidirəm, bütün qonun qoşda deyirlər. Belə ki, bazı, filan kəsin, filan kəsin, filan kəsin məsələsi qaçqındır, amma qaçqın kom o kirayə pulsunu verir. Və mənə niyə verilmir? Bəs mən niyə, mən 3 dənə yetimi gücəm, valla imkanım çatmır.
billahi imkanım çatmır. Buranı and olsun ki mənim imkanım, həqiqətən mənim imkanım çatmır. Yəni belə şey olmaz. Dəfələrlə gəlmişəm, burada qəbul olmuşam. Bir də get. Get xəbər eləyəcək. Mən göndərilir Binəqədi rayon icra hakimiyyətinə. Binəqədi rayon icra hakimiyyəti mənə deyir ki, ay xanım, səni bura niyə göndərdilər ki? Bizdən deyir, bizdə hardasa yataqxana mı, harasa boşalanda, qaçqınlara evlər veriləndə, bizə oradan əmir gəlir ki, bu bina yıxılmalıdır, bu bina ləğv olunmalıdır. Bizə biz ora heç kimi köçürə bilmirik. Hər şey öz əllərində, niyə özləri eləmirlər? Qaçqınlar mənə bazı dəfələrlə, bax, Reyhan, telefonumda dedilər ki, qaçqın koma gedib, orada məktub yazasın. Gəldim, qaçqın koma məktub yazdım. Sonra dedilər ki, onlayn. Məktuba cavab gəlib, ona, ki, əvvəl kirayə qaldım. Gündə mən bir ev dəyişirəm. Sonra da xəbər gəldi ki, indi də güya ki, sığınacaq yoxdur, sığınacaq verilməməlidir bizə. Mən ha vaxt Ağdama gedəcəm, orada evim hazır olacaq. Mən onda ev sahibi olacaq. Və yazıq deyiləm, mən insan deyiləm, mənim uşağım əskər. O burada olanda mənim elə çətinliyim olmadı. Oğlan uşağıdır, fəhlə işləyirdi, ona buna köməyə gedirdi, 5-10 manat yatırırdı. Yəni, evə köməyi var idi də, mən də işləsəm, ən azından kirapımızı verə bilirdik, imkanını satandan. Yəni, biz yaxşı dolanırdıq. İndi harada yaşayırsınız kirayə? Binəqədidə kirayə yaşayıram. Allaha and olsun ki, mən yəni çatdıra bilmirəm. Vallahi billahi çatdıra bilmirəm mən. Mən bugün, mən deyirəm ki, Allah haqqı mən inansanız da inanmasanız da gedək, istəyirsiniz mənim yaşadığım yerə baxın. Mənim. Bax, indi burada sizə nə deyirlər, nə dedilər sizə? Burada mənə deyirlər ki, qoy sən deyir müharibədən sonra deyirsən qəbulda olmusan. Deyirəm, qardaşım, mən müharibədən sonra qəbulda olmağa ehtiyac yoxdur. Müharibədən sonra mən 3 dəfə gəlmişəm bura. Üçündə də deyiblər ki, burada şey, nə? Pandemiyadan dolayı qəbul yoxdur, gedin ancaq onlayn. Onlaynı mənə başım çıxmır, mən savadsız adamam, telefon işlətməklə deyil ki. Mənə başım... Hə, niyə yaxınlaşırlar? Rövşən müəllim lazımdır, onun qəbuluna düşmək lazımdır. Ki, mən Rövşən müəllim lazımdır ki, mən onun qəbuluna düşüm, görüm o mənə nə deyir. Mən gəlirəm Rövşən müəllimin qəbuluna düşmək üçün, mənə deyirlər ki, yox, o qəbul eləmir. Qəbul dayandırıbdır pandemiya ilə dolayı. Nə bilim, Nazirlər Kabineti deyə qəbulu dayandırıb. Mən indi bir yaxladım, elə onu dedilər. Dedilər, Nazirlər Kabineti qəbulu dayandırıb. Ünvana göndərilibdir, telefonumda da var həmin məktub. Mənim məktubuma cavab gəlib ki, Ağdam rayonuna torpaqlarımız alındığına görə, Ağdam rayonuna nə vaxt gedəcəksiniz, sizə orada evlər tikilir, nə bilim nə olur. Mən neçə il gözləməliyəm Ağdam rayonuna getirmək üçün, bir dənə mənim başa salsınlar. Yaxşı, mənim onda bugünlərim gözləməyəm, mənim usta aparsınlar, mənim evim orada tiksinlər. Mən gedim, oturum orada, eybi yoxdur, mən orada ac qalmağa razıyam. Heç olmasa ən azından bilərəm, kirə vermirəm. Bəs belə şey olmaz, mən əynimə paltar tapmıram, gedirəm, komalıyıram, qəpik-qəpik, uşağımın boğazından kəsirəm, özümün əynimdən başından, uşağımın əynindən başından kəsib, aparıram hər ay 200 manat köz kimi, aparıb qoyuram evi yasın qabağına, deyirəm, qardaş, buyur, ye, mən ye bilmirəm. Niyə görə? Çünki dövlət mənə baxmır. Dövlət yeri gəlsə, mən 20 ildir mən bu kiralarda qalmışam. Ondan qabağa gəh bacım evində qalırdım, gəh nə bilim, imkanı çatan indi aparırdı, evində saxlayırdı, uşaqlarım balacıydı. Ana da, mənim uşaqlarım da böyüdü, heç kimizə yaxın durmaz. Dörd baş ailə idik biz, dörd baş. Kim bizi evinə bıraxar pulsuz? Tələb edirsiniz sizi qəbul eləsinə? Tələb edirəm, bəli, Rövşən müəllim qəbul eləsin. Ay, oğlum, bir bura baxsana. Bura kimsə baxacaq, yoxsa yox? Bayaqdan yığışmışdılar bura. Bayaqdan hamısı burada qapının ağzında idi. İndi çəkildilər o üzə. Gizlənirlər. Bəki gizlənəcələr də, çünki tələb eləyirdi yaxın, ona görə. Yox, gizlənə gəkdi, arxayız gedəcəkdi, yenə özəmələr, öz sərməz qoyacaq. İnanırsınız, siz 6 aya yaxındır ki, mən gətirdim bura məktub verdim. Getdim, mən bura məktubu verəndə dedim ki, mənim 600 manat ev yiyəsinə borcum var. Məni evdən çıxardırlar. Dedilər ki, 2 həftəyə xəbər gələcək. Mən o evdən ev yiyəsi məni çıxartdı, atdı küçüyə. Dedi, get özünə ev tap. Mənim evimin pulunu verə bilmirsənsə, mən evdən, başqasını gətirərəm, dularvadan dedi. Başqasını gətirib evimdə saxlayaram, mənim ev kiramı vaxtında ödəyər. Da, məcbur idim. Məcburən tələm tələsik bir getdim, indi bu dəqiqə hazırda ki, qaldığım evi tapdım, ana, yığışdım içinə.
indi də ayrı mənə verməsin. İki gün keçib orada mən çıxmağımdan iki gün sonra məktub gəlibdir ki, siz Ağdama nə vaxt gedəsiniz? Və heç olmasa mənə bir yardım, bir əl tutun, mən boğuluram, ucu mən Allah haqqına boğulur. Belə şey olmaz. Qarabağ əlliyəm, Çernobıl əlliyəm. Əpətivə gəldik. Gülüm çəymişəm, özüm xəstə dərmanla yaşayan adam. Hər gün ağladılar. Həştat 7-ci ildən bəri məni ağladılar. Şadan bəri, Şadan ağladılar. Çernobıl'da həştat 7-ci ildə gəlmişəm, ağladılar. Mənim istəyim eləm ki, padvalda yaşayıram. Onda yəsi var, şanlıq deyil, mənim padvalımı verginən. İndi evimi istəyirəm, vermir. Yalandan gündə bir bəhanə ilə gelib gəlmədə xəstatım, gelib gələ bilmirəm. Siz də bura gəlib gedirsiniz, eləm? Bəli, gəlib gedirəm, həmişə ağladılar. Evini sardat deyilsiniz. Özüm şişəliyəm. Siz də Xocalıdan. Siz də gəlib gedirsiniz. Evim yandı qısa qapanmadan, saldatın yanına getmişdim. Bizə qonşular zəng elədi, evimiz yandı. Dedim, yandı, cəhənnəmə yansın. Balam odun yalovun içindədir. İndi ona görə müraciət eləmişəm, mənə Xankəndin görkəzdirlər. Mənim doğulum dedi ki, gedirəm Xankəndinə. Oradan qabağıma bir adam çıxdı, mən beşimi qurtardım. Belə, mən 27 ildə bir balaca otaqda qalırdım. Gecə nəvələrim böyüyüb, 5 nəfəri sığışmırıq. Kiralarda qalmış. Qəbul eləyən var mı burada sizə? Gələndə. Yürüşün. Qəbul eləyən də nə deyir, bilirsiniz mi xanım? Qəbul eləyən qəbul eləyir. Sadəcə başının altına bir yastıq qoyur, deyir, get yaxşı yat. Deyirəm, mən gətirdim, burada əlimlə qutuya kağızı saldım məktubumu. Ki, imkanım yoxdur, məni evdən atırlar küçüyə. Vecdərinə olmadı. Məni çıxartdılar, atdılar, başqa bir ev tapdım, yığışdım, qaldım. Məktub yazdım ki, bəs mənim məktubuma cavab gəldi ki, həmən mənə göndərdikləri məktubu, o birisi köhnə adresə göndərdikləri məktubun üzünü telefonla, Facebook, Messenger vasitəsilə mənə göndərdilər ki, xanım, siz nə vaxt Ağdama gedəsiniz, Ağdamda evlər tikiləcək, onda sizi evlə təmin edəcək. Yaxşı, bəs qurban olun sənə, mən Ağdama gedənə qədər, mən nə ilə çalışım, çabalıyım, verim bu ev kirasım. Mənim uşağım bu dəqiqə soyuq, qiyamat demirəm, vətənimizdir, qorumalıdır. Bu günə qədər hələ mənim uşağım nə uşaq pulu almayıb dövlətdən, uşaq pulu almamışam uşaqlarımın heç birinə, nə çörək pulu almamışam dövlətdən, amma bugünkü gündə dövlət tutur qulağına deyir, gedir, otur Kəlbəcərdə. Allah canını sağ eləsin, bax göndərmişəm, kişi qızı kimi də göndərmişəm, gedib oturubdur Kəlbəcərdə. Özüm burada ac qalaram, mən heç vaxt o şeyi nətər deyim, özümə pis bilmərəm ki, mən niyə mənim uşağım dedi, yox, sadəcə bizə baxmırlar, baxmırlar, valla bilə baxmırlar, da gəlmişəm. Bayaqdan deyir, çıxacaqlar indi, niyə çıxmırlar söylə? Çıxsınlar da, çıxsınlar desin, Əkan xanım, sənin problemin nədir? Mehriban xanım bura məktub göndərdi ki, bu xanım qaçqındır, məcburi köçkündür, bu xanımın işinə baxılmalıdır. Göndərdi ki, gedib baxacaqlar. Gəldim bura başımın altına, bir yastıq dedi, get yat. Mehriban xanımı da heç bir işlə qoyan yoxdur, valla yoxdur. Bunlar heç biri bu yuxarıda oturanlar var, ha? Heç biri nə Mehriban xanımı vecinə qoyur, nə İlhamı vecinə qoyur, heç kimi, heç kimi. Elə təs-təs baxılır adamı. Biraz bəlkə də ar eləyirlər, ki, burada hamısı arvaq edir. Yoxsa çıxıb hələ bir adamı çığırırlar da. Ki, niyə səs güyə atırsan başlar. Nə varaq? Ələzimiz ona qalıb ki, gedək o, nəsə deyərlər, prezident, bütün media qrupları, bütün media, bütün dünya mediyası, hamı baxır da bu nə deyərlər bu canlıya, ondan sonra bütün xəbərlərə hər şey izlənilir. Utanırıq, ey valla, niyə bizim dövlətimizin adı belə çıxsın ki, dövlət xalqına baxmır? Niyə görə?